Vladimir Putin'e karşı sanksiyalar ve ona karşı olan reaksiyalar təkcə onu əhatə eləmir. Biz xəbər vermişdik, onun qızlarına karşı sanksiyalar tətbiq olunacaqdı, bu barədə bildirmişdik. Ve bundan sonra Rusya liderinin sevgilisi olduğu iddia edilən gimnast Alina Kabayevanın adı onun idarə etdiyi milli media qrupundan çıxarılır. Putin'in sevgilisi olduğu iddia edilən Kabayevanın adının rəsmi saytdan çıxarılmasının arxasında onun sanksiyalardan narahat olması göstərilir. Şirkətdə işlədiyi üçün ildə 10 milyon dollar qazanc əldə etdiyi ehtimal olunan Kabayevanın Qərbin sanksiyalarından qorxduğu bildirilir. Media qrupu isə foto və məlumatın silinməsinə heç bir münasibət bildirmədi. İdarə heyətinin digər üzvləri ilə qurumun internet saytında tanış olmaq mümkündür. Girib siz də baxa bilərsiniz. Xatırladım ki, əvvəllər heç bir media və iş təcrübəsi olmayan Kabayeva 2014-cü ildən həmin o quruma rəhbərlik eləyirdi, yəni Milli Media Qrupuna. Artıq deyəsən daha da aydın olur, niyə Rusiyalı jurnalistlər işlərindən istifa verirlər.